gedən yolu balası putaq-putaq gedir. Oxunmasın məktəbdə, çıxsın məktəbdən. Atalar düzdür belə alma ağacından uzağa düşməz. Atalar yaxşı deyil, ot kökü üstə bitər. Ailə, adətdir. Sənə yaxşı sözün gəlin. Şey, oradayım. Bir dəqiqə dayan, hara gedirsən? Həyətə. Nə gəzirsən həyətdə? Niyə oturub dərslərinlə məşğul olmursan ki? Atan nə olub ki, sən də nə olasan? Sən Allahına şükür elə ki, atan həbsxanaya düşəndən sonra mən aparıb səni uşaq evinə qoymadım. Bəsdir də, yetər. Bu qədər olmaz axı. Bəsdir. Hayana, bəsdir də sən də. Sən də elə atan kimi olacaqsan. Atalar yaxşı deyil, ot kökü üstə bitər. Atas uşaqlar. Sağ olsun, nətəs. Anzuru sayın geçdim. Nə açdın? Sağ olun. Gəl keçək oturan. Gəl, oturalım. Bayaqdan sən gözləyir. Necə iş gəldin? Məşqdən gec çıxdım ona görə. Geçdim. Bugün boşsuz. Mən boşam. Sən də boşsan. Bəlkə deyəm harası gəzməyə girik. O, yaxşı. Gözüm mən atamla danışım sonra olar. Alo, salam ata, necəsən? Sağ ol. Ata, biz uşaqlarla gəzməyə gedirik. Mənim kartımı plata bilərsən? Napol, mənim bankım zadım yoxdur. Mən sizə borç deyiləm ki, sənə borç deyiləm ki. Nə olsun ki, şahidsən, gel özün hardasın, nə təsirsən, qazan, nə təsirsən tap, mənlik deyil. Uşadın elə anana, o qabaq o sənə bəhanə eləyib, alimindən soydu, məni indi sən soyursan. Ya da bəssin, da bezmişəm yarışırsan. Atalar düzdür belə alma ağacından uzağa düşməz. Yaxşı ata. Nə olur, gedəyim mi? Uşaqlar üzr sayın, mən gedə bilməyəcəm. Niyə? Mən atamla danışdım, mənim işim çıxdı. Siz mənə boş verirsiniz, gedin gəlin. İşim çıxdı, sonra danışar. Siz gedin, mənə görə qalmayın. Sağ olun. Sağ olun, görüşərək. Sən yenə də içirsən, sən nə axmaq adamsan. Bizə belə irəm içirəm. Mənə ağıl öyrətməyəcəksən. Deyəsən yumruq üçün darıxmısan, ha sən? Axı sənin qızın var, Nərgiz eşidir, o məktəbə hazırlaşır, o şagirddir. Oxunmasın məktəbdə, çıxsın məktəbdən. Deyəsən özünü oxşatmaq istəyirsən, ha onu? Atalar demişən, ana gedən yolu balası putaq-putaq gedir.
ot öz kökü üstə bitər. Bir ot kökü üstə bitər. Alma ağacından kənara düşməz. Atalar düz deyir belə, alma ağacından uzağa düşməz. Ana gəzən ağacı, balası budaq-budaq gəzər. Atalar demişən, ana gedən yolu balası putaq-putaq gedir. Uşaqlar, gəlin sizlərə bir neçə insan taleyindən danışım. Atası ilə anası birlikdə yola getmirlər, ayrılırlar məcburiyyət nəticəsində. Bunların 2 yaşında bir evladı olur. Ata istəyir ki, bu uşağı öz himayəsinə götürsün, anası buna icazə vermir. Ana öz oğlunu götürür, böyüdür. Amma bu uşaq atanın üzünü görmür. Sizcə bu uşaq necə bir uşaq olacaq? Buyur. Yəqin ki, travmalı birisi olar. Düşünürsünüz ki, yəqin ki, bu uşaq bədbəxt və uğursuz olacaq. Digər bir insan taleyindən danışım. Bakıda mart soyqırımıdır. Ata öz 2 yaşlı qızını götürür, qaçırlar İrana. Bədbəxt bir hadisə nəticəsində ata rəhmətə gedir. Ata rəhmətə getdikdən sonra ana əlacsız qalıb, öz qızı ilə digər bir insanla ailə həyatı qurur. Ailə həyatı qurduğu insan onların bütün var-dövlətini, malını satır və bunlara da çox işgəncə verir. Sizcə bu mühitdə böyüyən bir uşağın gələcəyi necə olar? Buyur. Hər halda uğurlu həyatı olmayacaq. Düşünürsünüz ki, uğurlu bir həyatı olmayacaq. Digər bir insan taleyindən danışın. Ata ilə ana rəhmətə gedir. Bu uşaq nənənin, babanın, dayının, bibinin himayəsində böyüyür. Uzun sözün qısası, bu uşaq heç vaxt valideynlərinin üzünü görmür. Sizcə bu uşağın həyatı necə olacaq? Buyur. Yəqin ki, uğursuz bədbəxtin birisi olacaq. Düşünürsünüz ki, bu da bədbəxtin birisi olacaq. Əzizlərim, haqqında danışdığım birinci şəxs Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundovdur. İkinci şəxsi isə aktrisamız Nəsibə Zeynalovadır. Üçüncü şəxsi isə Mikail Müşfiq, şairimiz Mikail Müşfiqdir. Və görürük ki, hər birimiz, həyatımız öz əlimizdədir. Biz valideynlərimizin həyatını yaşamırıq. Siz hər biriniz gələcəyin bir işığısınız.